Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bizə ünvanlanan əsas suallardan biri də müəllimlərin əmək haqqı artımları ilə bağlıdır. Artımların sertifikasiya nəticələrinə yoxsa ümumi prinsiplərə əsaslanması da müzakirə olunan məsələlərdəndir. Bakı Post az xəbər verir ki, bunu iqtisadçı deputat Vüqar Bayramov deyib. Onun sözlərinə görə 2024-cü ildə təhsilə ayrılan vəsaitlərin həcmində artımlar nəzərə tutulub. Bu ilə təhsil sektoruna ayrılan vəsaitin məbləği əvvəlki illə müqayisədə 142,8 milyon manat artırılaraq 4 milyard 549 milyon manata çatdırılıb. Bu vəsaitin 2 milyard 372 milyon manatı birbaşa ümumi təhsil xərcləridir. Əmək haqqı artımları baxımından digər mühüm məqamı bu il büdcədən 93,6 milyon manatın ayrılmasının nəzərdə tutulmasıdır. Bu vəsaitin 71 milyon manatı sertifikasiya, 22,6 milyon manatı məktəb direktor və müavinlərinin maaşlarına əlavələri yönəldiləcək. Bu isə o deməkdir ki, sertifikasiyada uğur qazanan müəllimlərin əmək haqlarında artımlar olacaq. Bu il 30 min müəllimin sertifikasiya imtihanlarında iştirakı nəzərdə tutulur. Deputat bildirib ki, mövcud qaydalara əsasən imtihan mərhələsində 30-50 bal toplayanların əmək haqqısı 10-51-60 ballıq nəticə göstərənlərin maaşları isə 35% artırılır.